Çox gözəl bir şirniyyat hazırlayırıq. 1 stəkan su, təxminən 1 stəkan qədərə şəkər tozu, qaynayana qədər qarışdırırıq. Son vaxtı şirniyyatın rənginin fərqli olmağını istəyirsinizsə, istədiyiniz qida boyası əlavə edirsiniz. Mən etməyəcəm bu dəfə. Qram yağ. Əriyənə qədər qarışdırın. Yağla şərbət tamam əridi, qarışdı. Qazın altını söndürürük və quru südü az-az əlavə edib qarışdırırıq. Qaba tökürük, üzərinə qoz əlavə edirik, biraz kokos. Bunu qoyuruq 1 saat ərzində.